Gürcüstanın Kvemokartli bölgəsinin Marniuli bələdiyyəsindəki Qızılhaclı kəndində Sokar Energy Georgia şirkəti tərəfindən inşa etdiriləcək idman kompleksinin təməl qoyma mərasimi keçirilib. Tədbirdə Azərbaycan Dövlət Neft Şirkətinin prezidenti Rövnəq Abdullayev, Azərbaycanın Gürcüstandakı səfiri Faiq Quliyev, Kvemokartlinin qubernatoru, şəhər bələdiyyə üzvləri və digər rəsmi şəxslər iştirak ediblər. Xeyriyyəçilik layihələr çərçivəsində inşa olunaraq Gürcüstan dövlətinə və əhaliyə təmənnasız təhvil veriləcək idman kompleksi, basketbol, handbol, voleybol, mini futbol, müxtəlif güləş növləri üzrə yarış və məşğələlər keçirmək üçün tamaşaçı tribunasının da nəzərdə tutulduğu qapalı idman meydançasından ibarət olacaq. Ümumi sahəsi 1157 kvadrat metr olacaq idman kompleksinin birinci mərtəbəsində, həmçinin həkim kabineti, sanitariya qovşaları, soyunub geyinmə və duş otaqları, ikinci mərtəbəsində isə inzibati və ambar otaqları yerləşəcək. Nərmin Aydınqızı, Baku TV.